Dünyaya ses salmış meşhur Japonya serialı Hanzawa Naoki Xəzərə gəlir. Hər anı həyəcan dolu hekayə. Biz 500 milyon itirdik. Hamısı sənə görə oldu, Hanzawa. Uğurlu bir bank işçisi. Məncə siz bunu təsdiq edə bilərsiniz. Bu uğurların məqsədi peşəkarlıq deyil, intiqamdır. Sizin bu məsələdən xəbəriniz var idi? O atasının qatilinin izindədir. Bəs planı nədir? Hanzawa adlı oğlandan ehtiyatlı ol. Ağıla sığmaz zəka oyunlarına hazır olun. Bu bizim üçün həll edəcəndir. Elədir. Yaponiyanın reyting fenomeni. Qanlı, həyəcanlı, intriqa dolu Naoki Hanzawa serialı. Bunu sən eləyirsən, Hanzawa. Azərbaycanda ilk dəfə 27 iyundan etibarən həftə içi hər gecə saat 12-də Xəzərdə.